Ermenistanın paytaxtı İrəvanda təşkil edilən Ağır atletika üzrə Avropa çempionatının açılış mərasimində Azərbaycan bayrağını yandıran Aram Nikolyanın sosial şəbəkələrin Ermenistan segmentində yeni videosu yayımlanıb. Avropa çempionatının açılış mərasiminə mütəxəssis kimi dəvət olunan dizayner törəttiyi hərəkətlərdən peşman olmadığını dilə gətirib. Yeganə arzumu oy idi ki, İrəvanda Azərbaycan bayrağı dalğalanmasın və ən əsası heç kimin ağınına gəlməsin ki, ermənləri hər hansı bir vəziyyətə öyrətmək və ya məcbur etmək olar. Nikolyan belə deyib. Bununla da o ermənlərin Azərbaycana qarşı nifrətinin hansı səviyyədə olduğunu sübut etmiş olub. Qeyd edək ki, barbar xislətli erməni dizayner polisa aparılsa da onun barəsində heç bir cəza tədbiri görülməyib. İzahatı alınaraq sərbəst buraxılıb. Polis şöbəsindən buraxılarkən alqışlarla qarşılanan Nikolyanın vəkili Aleksandr Qaçubayev bildirib ki, ona qarşı heç bir ittiham irəli sürülməyib. <laughs>